Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Rusiya Federasiyasına səyahət edən sərnişinlərə müraciət edib. Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən azərbaycanca bildiriblər ki, azal Rosaviatsiyanın qərarına əsasən Rusiya Federasiyasının hava limanlarından uçuş zamanı özlərindən və ya əl yüklərindəki hər hansı maye maddələrin və şəxsi gigiyena vasitələrinin baqaşa təqdim olunmasını tövsiyə edir. Həyat üçün vacib olan dərmanlar, həmçinin uçuş zamanı sərnişinlərin həyat fəaliyyətini təmin edən predmendlər və şəxsi gigiyena vasitələrinin hava gəmisinin salonunda daşınması qadağan edilmir. Bu əşyalar hava limanının aviasiya təhlükəsizliyi xidmətləri tərəfindən yoxlanıldıqdan sonra əl yükündə daşınmaya buraxıla bilər. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Nail Babayev, Cavad Abbasov, Azərtaş